İtirme qorxusu bir çox hallarda yaranabilir və müxtəlif situasiyalarda bu özünü biruzə verir. Məsəl üçün, təşviş həyəcan pozuntusundan əziyyət çəkən insanlarda bəzən itirmə qorxusu kimi hallar özünü biruzə verir və bu daha çox bu narahatçılıq yaxınlarının itirə bilməsi ilə müşayiət olunur və ona görə də onlar hər hansı bir xəbərə qarşı tutaq ki, telefon zəngi gəlir və yaxud qapı döyülür. Bu insanlarda həyəcan başlanır ki, birdən tutaq ki, pis bir xəbər verəcəklər və yaxud yaxın adamlardan biri harasa uzaq bir səfərə gedərkən narahat olurlar və bu insanlar ən çox rahatlığı tapırlar bütün doğmalar yanında olanda özlərini çox yaxşı hiss edirlər. Bu bir forma itirmə qorxusu və qeyd etdiyimiz kimi bunun da kökündə konkret olaraq təşviş həyəcan pozuntusu yaşayan insanlarda daha çox müşahidə olunur. Biz iş prosesində müşahidə edirik, bəzən itirmə qorxusu hamiləlikdən sonra, uşaq dünyaya gələndən sonra bir qisim xanımlarda özünü göstərir, uşağın itirməsi ilə müşahidə olunur. Hansı ki, o tip insanlar misal üçün gecə bəzən dururlar, gedirlər, yoxlayırlar ki, uşaq nəfəs alır, almır, uşaq salamatdır, salamat deyil və s. bu kimi qorxular, narahatçılıqlar onlarda zaman keçdikcə daha da dərinləşməyə başlayır və bu da ailə üzvləri arasında münasibətin pozulmasına və eyni zamanda uşağa ananın konkret olaraq daha çox bağlanmasına, simbioz bir həyat sürməsinə gətirib çıxarır ki, bu da sonradan istər valideynlə övladın münasibətində, istər ailə daxilində, ailə üzvləri arasında münasibətə mənfi təsir göstərir. Ona görə də bu tip qorxuların kökünün tapılması, səbəbinin tapılması, səbəblərin analiz olunması çox vacibdir. Əks təqdirdə bu hallar dərinləşdikcə, zaman keçdikcə depressiya da yarada bilər, zaman keçdikcə insanın cəmiyyətdən, ailədən təcrid olunmasına, iş qabiliyyətinin itirilməsinə, dolayısıyla həyat keyfiyyətinin aşağı düşməsinə gətirib çıxara bilər.